indiki qiymətlər neçədir? Məsələn nədir? Hal-hazırda 85-90 arasıdır Türk qızılı belə. Belə Rus qızılı da 75-80 arası. Əvvəlki qiymətlərə nisbətən nəsə fərq var? Biraz da artım var. Bəs alıcı var mı? Hal-hazırda yox. Gördüyümüz üçün bomboş oturmuş. Bu günlərdə yolunu qızıl bazarından salanlar. Xəbəriniz olsun ki, qızılın qiyməti bahalaşıb. Satıcılar deyir, qızıl və brilliantların qiymətindəki artım alıcı sayına da təsir edib. Bizdə brilliantdır. Qiymətlər neçədir? Hər qiymətə var, o qaşından asılıdır. Yəni, brilliantına görə fərqlənir. Qızıl polkalarında qızıla görə fərqlənir, brilliantda ama brilliant qaşına görə fərqlənir. Minimum qiymət neçə olur? Bizdə üzüklər başlayır 800-1000 manatdan üzü yuxarı. 85-90 manat arasında. Hansı qızıllardır onlar? 385 blok. Bəs digərləri? 100-120 arası, 750 prop. Alıcılar arasında isə vəziyyətlə barışıb alış-veriş edənlər də var, kəllə çarxa qalxan qiymətləri eşidən kimi baş götürüb qaçanlar da. 700 manatdan başlayır, hələ qram bilmirik, hələ ölçəcək, baxacaq görə neçəyə düşür, sərf eləyir, eləmir. Dünya bazarında elə eyni qeym, qızılda yeni eridir, orada qalxanda burada qalxacaq, qalxmayanda qalxmırdı. Yəni, normal hesab edirsiniz. Normaldır, bəli. Var artım, amma yaxşıdır. Neyiniyək, məcbur qalmağa. İqtisadçı Fuad İbrahimovun sözlərinə görə, qiymətləri dünya bazarı tənzimləyir. Qızılın qiymətinin qalxması isə birjadakı bahalaşma ilə əlaqədardır. Bir çox ölkələr son dövrdə, son 3 ildə, 4 ildə ehtiyatlarını daha çox qızıl ifadəsində artıq görürlər. Dollarlaşmadan qızıllaşmaya istiqamətində getmə bir çox ölkələrdə müşahidə olunur. Birjalarda qəfləti şəkildə ucuzlaşma və yaxud da heç ağla sığılmaz bir bahalaşmalar baş verə bilir. Mütəxəssislər hesab edir ki, hələ bir müddət də qızılın qiymətinin artan şqalayla davam edəcəyi gözlənilir.